Ərzaqlıq buğdanın tədavül qiyməti məsələn, ərzaqlıq buğdanın istehsal xərcləri, yəni maya dəyəri və istehsalçının mümkün qazancı nəzərə alınmaqla 1 tonun dövlət tədarük qiyməti 2022-ci il üçün 580 manat həddində müəyyən edilib. Qərar Prezidentin fərmanına əsasən ərzaqlıq buğda ilə özünü təmin etmə səviyyəsinin yüksəldilməsi, yerli ərzaqlıq buğda istehsalçılarının fəaliyyətinin stimullaşdırılması və onların dövlət dəstəyinin göstərilməsi ilə əlaqədar qəbul edilib.